Gürcüstan gərək Abxaziya və Şida Kartlinin azad olunmasına hazırlaşsın. Bu pəncərə tezliklə açılacaq. Global Info az xəbər verir ki, bunu Gürcüstanın ex-prezidenti Mikhail Saakashvili deyib. O, hər kəsin Ukraynanın qaçılmaz qələbəsinə hazırlaşmalı olduğunu söyləyib. Saakashvilinin sözlərinə görə, Gürcüstanın mövcudluğu bugün Ukrayna prezidenti Volodymyr Zelenskidən asılıdır. Abxaziya və Şida Kartliya yol tezliklə açılacaq və biz hamımız Rusiya ordusunun çökəcəyi, Moskvada isə qarşılıqlığın hökm sürəcəyi anı tutmalıyıq. Zelenskinin geniş strateji baxışı var,